13 февраля подразделения Государственной пограничной службы Азербайджана в ответ на провокацию вооруженных сил Армении провели операцию «Возмездие». В результате операции был полностью разгромлен боевой пост ВС Армении возле населенного пункта Неркинант Гафанского района, огневая активность была подавлена. С этого поста был открыт огонь, в результате которого азербайджанский военнослужащий получил ранение. АПА представляет видеокадры армянского поста, уничтоженного азербайджанскими пограничниками на условной границе. Şərqdə dövlət sərhəddinin Zənginan rayonu istiqamətindəyik. Qarşıda gördüyünüz o Ermənistan Respublikasının Qafan rayonu kilsə kəndidir. Digər tərəfdə isə Nirkand kəndidir ki, məhz ermənilər ötən gün bu istiqamətdən Azərbaycan sərhədçilərini snayperlə ateş açaraq Azərbaycan hərbi qulluqçusunu boyun nahiyəsindən yaralamışdı. Məhz bundan sonra Azərbaycan ordusu keçirdiyi qisas əməliyyat tədbiri ilə ermənilərin yerləşdiyi bu mövqeyi tamamilə darmadağın etdi. Apardığımız müşahidələrdən də görünür ki, ermənilər hələ də özünə gəlməyib, hələ də mövqeylərini bərpa edə bilməyib, hələ də yerləşə bilməyib. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.